İnsanımız yazır, bizim haqqında danışdığımız mövzularla bağlı özrəklərini yazırlar. Bizə demək problemlərimiz gündən-gündən çoxalır. Hökumət bəzi məsələlərdə həm sosial müdafiə ilə bağlı addımlar atmalıdır. Eyni zamanda ə demək e, və bəzi uşaq pul da verilməlidir. Protestlər həll olunmalıdır. Problemlər artdıqca Azərbaycan insanı da aqressivləşəcək deyilir. Az öncəki təhqir məsələsinə gəlir bəzi tamaşaçılarımız ki, insanımız aqressivdir. Ona görə də təhqirə keçirmən anlıyıram. Gerçəkdən də Azərbaycan insanı aqressivləşib dəyərli izləyici. Problemlərimiz çoxdu, fərqindəyəm. Mən bunu bir sürücü olaraq yolda görürəm, mağazada görürəm, bir vətəndaş olaraq ətrafımda hər yerdə görməyə öyrəş mişəm artıq. Azərbaycan bəlkə də yeganə ölkədir ki, bəlkə də deyirəm, bəlkə də Dünyanın digər yerlərində də sürücülər eynidir, amma sürücülər bir sürücü qabaqda maşını ilə gedirsə, arxadakından yol istəyirsə, öncə sol işığını yandırır, sonra əlini çıxardır maşının pəncərəsindən, sonra görür faydası yoxdur, başını çıxardır və əli ilə deyir ki, onlar mən keçim. Bu qədər dözümsüz bir toplum olmuşuq. Hamı bir-birini söyə-söyə, hamı bir-birini təhqir eləyə-elə, -elə, hamı bir-birini sanki qanuna suya-suya maşını sürür yolda, bir-birindən davran, bir-birinin çiyininə toxunanda az qalır üstünə hücum eləsin agressiv pik həddədir. Bütün bunların hamısı sosial problemlərdən qaynaqlanmış ola bilər. Bütün bunların hamısı belə deyək də insanların çaresizliyindən, ac qılınca çapar, edək, nə edəyək, nə tər eləyək, vəziyyətdən necə çıxağa hesablamış ola bilər, bunu anlıyıram. Amma mən təklif edirəm ki, bu qədər aqressiv də olmayaq. Yəni bu qədər də bir-birimizin qanına susamayaq. Mən hamımız Azərbaycanlı deyilikmi klişəsindən çıxmaq istəyirəm, amma həm də hamımız Azərbaycanlı deyilikmi? Sabah biz zəfər paradımızı keçirməyəcəkmi? Ermənlər üzərində qələbəni biz qazanmadıq mı? Əl birləyi ilə biz bunu etmədik mi? Yəni biz bu nailiyyətləri etdiksə, biz bu uğurları əldə etdiksə, elementar bir məsələyə görə və ya hətta hansısa bir fikir ayrılığına görə bir-birimizin ən aşağı şəkildə təhqir etməliyikmi? İsrail-Həmas məsələsi ilə bağlı faktiki ölkə iki yerə bölünüb. Hə, demək, Fələstinə dəstəkləyənlər İsrailə dəstəkləyənləri ən ağır sözlərlə söyürlər. Qon nə sənə hansı sayyercasına söyləyir, digər tərəfdə elə İsrail ə, demək ki, Fələstinə dəstəkləyənlər də İsrailə dəstəkləyənlər o formada təhqir edilir. Nə baş verir axı? Bizim biz deyirik birlliyə, bərabərliyə, həmrəyliyə ən çox ehtiyacımız olduğu döənəmdir. Ən çox ehtiyacımız olduğu döənəmdirsə bu rəzil mənzərə nədən xəbər verir? Niyə hamı bir-birinin qanına suyub? Niyə hamı bir-birini aqressiv şəkildə boğmağa, aqressiv şəkildə təhqir etməyə, aşağı sözlərlə aşağılamağa çalışır? Biz buyuq yəni? Gerçəkdən mə biz buyuqmu? Təbii ki hökumətdən istəyirik İstəyirik ki, problemlərimiz həll olunsun. Amma hərdən bir güzgüdə məndə ən birinci tələbim budur. Sosial problemlər həll olunsun, uşaq pulu verilsin, müavinətlər olsun, yardım pulu ilə bağlı bu cür süründürməçiliklər olmasın. Pensiya aşağı-aşağı salınsın, pensiyanın məbləği artırılsın. Bəzən bir yolun tikintisi üçün, bir yolun asfaltlanması üçün milyonlarla pul ayrılan büdcə gəlib hansısa sosial müdafiə məsələsində belə deyə təftişçilik edilməsin. İhboy-ihboy pulları ora-bura sərf eləyirlər. Hansı binaların tikilməsinə, hansı mənasız, demə, obyektlərə və s.ə. vəlaha, hər hansısa ki, sondan istifadəsiz qalır. O pulları sərfiyyət edəndə, nəzərə alınsınlar ki, bu insanların da üzü gülməlidir. Onu burada biz deyirik. Amma mən deyirəm ki, de deyir, görə o iynəni başqasına çevaldı özümüzə. Hər də bir özümüzə də baxaq, dəyərli izləyicilər. Bax mən Azərbaycanda yaşayıram, siz də Azərbaycanda yaşayırsınız. Bilirsiniz ki, ətrafımızda bizi aldadandan insanlar da çoxdur. Başa düşünüz? Yəni sanki hökumətdə bizim Belədirsə problemlərimizi artırmağa sanki belə məqsədli şəkildə çalışır. Amma biz özümüz də bir-birimizi incitməyə təshnəyik sanki. Həkimə gedirsən, həkim səni aldadır. Bəli, bir reseptə alırsan 4-5 həkimlə dəqiqləşdirirsən. Evinə usta çağırsan usta dələduz çıxır. Məlum olur ki, sənə 5 günə bu işi görəcəyini söz verdiyi halda 25 günə görür, çünki eyni vaxtda 3-4 iş görür. Maşın ustasının yanına gilsən maşının xarab olur. Məlum olur ki, səni aldadır. Yəni belə deyək də saxta bir maşın hissəsini sənə ə, sirişdə eləyir. Işinsən, 35 manatlıq işi sənə 35 manata görür məsəl üçün. Dərziyə gedirsən eyni şey. O gün mənim uşağın müəllimi təzərləyir ki, uşağın dərsini e, yaxşı oxumadığını mənə deyir. Bilirsiniz? Məktəbdə dərs keçilmir. Mən uşağı qoymuşam özəl hazırlığa, kursa. Kursun müəlliməsi zəng gedir və məni danlayır ki, bu uşaq niyə yaxşı oxumur? Bax bu qədər əcayib bir mənzərədə izah edirəm ki, ey müəllimə, ey hörmətli müəllim, hər künöldə yerim var, amma Mən uşağım dərs oxusun deyə, uşağımın təhsili səviyyəsi yüksəlsin deyə cibimin pulunu verirəm. Anlata bilirəm? Cibimin pulunu verirəm ki, sən mənim uşağıma təhsil verəsən. Sən də mənə zəng edib deyirsən ki, bu uşaq niyə yaxşı oxumur? Sənə yar, səndən yar şikayəti var. Mənə niyə şikayət edirsiniz ki? Yəni deməyim odur ki, baxın, hara baxırsansasə sanki min olanmış bir ərazidir. Yen yəni, hamımız sanki işimizin öhdəsindən gələ bilmirik. Hamımızda problem var. Başa düşürsüz, biz, biz nə zaman yaxşı olmağa bacaracağıqsa, sözüm yaxşılardan uzaq, sözüm peşəkarlardan uzaq, sözüm vicdanlılardan uzaq. Biz nə zaman yaxşı olmağı bacaracağıqsa, biz nə zaman bir-birimizi aldatmadan həyatımızı davam elətdirəcəyiksə və təbii bu jurnalistlərə də aiddir falan danışmayacağıq, saxta məlumat verməyəcəyik, saxta demək təbliğat yaymayacağıq. Bu bizə də aiddir. Mən dedim axı, iynəni başqasına çevaldıza özümüzə. Bunu edəcəyi isə, nə zaman doğru, dürüst, vicdanlı şəkildə fəaliyyət göstərəcəyi isə, o zaman həm də cəmiyyətimiz düzələcək. Dəyimiz kimi, heç olmazsa biz bir-birimizə qanım kəsilməyəyik. Ağap biz bir-birimizlə ünsiyyətdəyik. Birimizin işi digərimizdən keçir. Mağazağa gedirik, saxta məhsul var, vaxtı keçmiş məhsul var. Sağlamlığımıza təsir etdimi? Etdi. Sağlamlığa təsir edir. Gedirsən həkimin yanına. Həkim sənə saxta diaqnoz qoyur, yalan diaqnoz. Saxta demim, yalan diaqnoz qoyur. Sənə olmayan, lazım olmayan dərmanları yazır, çünki o a, həmin o, dərman firmasına nümayəndasılığı var, aylıq faiz alır oradan. Getdi mi sənin sağlamlığın işin dalınca? Getdi. Arxasınca dediyim kimi uşağının təhsili, evinin problemi qazın, işığın, su, yəni bütün bunlarla bağlı olan problemlər biz bir-birimizə yaradırıq bir çox hallarda. Həm öz işin nöqtəsindən, normal vicdanla gəlsə, biz bu vəziyyətdə bu qədər gərgin olmarıq. Yenə yəni, mən, mən yenə yəni, təbii ki, onu əsaslandırmıram ki, gərginlik isə bir-birimizi söyə bilərik. Xeyr, elə bir şey yoxdur. Heç kəs söyüşü adi bir həyat normasına çevirməməliydi. Dədiyim kimi, söyüşdəyəndə cəzasını almalıdı. Amma bir-birimizin aqressivləşməsinə səbəb elə bizlərik. Nə qədər ki, normal şəkildə Aydın məişət cəmində olan e, demək insidentlər, qətillər, yaralamalar bilirsizmi nəyə görə olur? Kimsə kimisə aldadır. Azərbaycanın son vaxtlar məhkəmələrdəki işlərin 75 faizi dələ düzlüyü üstündədir. Gəlin məsc statistikana baxın. Həm bir-birini aldatmaqla məşğuldur. Pul alırlar, atırlar, qaçırlar. İş görmək adından pul alırlar, pul alırlar işi görmürlər yanlış iş görülür söz verdiklərini eləmirlər və beləcə baş verir bir e, demək xaosik bir durum yaranır. Ona görə də öncə özümüzdən başlayacağıq, güzgüyə baxacağıq, özümüz nə qədər vicdanlı iş görük, onun mühisibət eləyəcəyik vicdanını fəaliyyət göstərəcək, ondan sonra bu ölkənin düzəlməsinə nail olacaq, dəyərli izləyicilər. Hökumətdən də tələblərimizi israrla, bax mənim kimi qışqıra-qışqıra bu efirdən deyəcəyəm. Sizin çoxunuzun pıçıldaya-pıçıldaya dediklərinizi biz buradan bu efirdən bax bu səs tonunla deyirik. Əlaqədar qurumların adını çəkirik, məmurların adını çəkirik, nazirlərin adını çəkirik, deputatların adını çəkirik. Ad çəkərək özümüz də burdayıq. Da TFKH adınla yox. Sevinç Telmanqız adından mən burdayam şəxsən. Bu ölkənin problemlərini də, bu vətəndaşların problemlərini buradan alna açıq üzü ağ şəkildə söyləyirəm. Sizin söyləməyə o söyləyənlər nəzər tuturam. O söyləyənlərin bu problemləri söyləməyə cəsarəti çatırmı? Çatmırsa o baxımdan da imkan varsa biraz kənarda durun. İnsanlar işlərindən məşğul olsun.